O öz dövrü üçün istedadlı, maraqlı, kompleksləri olmayan aktrisa idi. Qısa zamanda böyük şöhrət və rəğbət qazanmışdı. Tamaşaçıları onu sevirdi. Amma həmkarları arasında egoistliyi, şöhrətpərəstliyi onu gözdən salmışdı. Düzdür, ona nəsə deməyə cəsarəti çatan adamlar çox az idi. Onu sevməsələr də, hörmət eləməyə məcbur hiss eləyirdilər özlərini. Hətta öz doğma qızının həyatını cəhənnəmə çevirən bu qadının əsarətinə qızı da üsyan eləmir, onun buyruqlarına tabi olur və uçuruma sürüklənirdi. Danışacağım hekayə həm də övladlarını əsir götürən, onlara öz arzularını və planlarını diktə eləyənlər üçün ibrət dərsidir. Söhbət SSRİ xalq artisti Hökümə Qurbanova və onun qızı aktrisa Vəfa Fətullayevanın həyat hekayəsindən gedir. Əvvəlcə nəzərinizə çatdırım ki, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Üstəlik, videonu sosial şəbəkə hesablarınızda paylaşaraq, dostlarınızı da bu məlumatlardan agah eləyə bilərsiniz. Hökümə Qurbanova 11 iyun 1913-cü ildə dövrün məşhur taciri Abbasəli Qurbanovun və məşhur bəstəkar Müslüm Maqamayevin doğma bacısı olan Malikat xanımın ailəsində dünyaya göz açır. Elə, dayısı Müslüm Maqamayev onu ilk dəfə teatra, Leyli və Məcnun tamaşasına aparır və az yaşlı hökümənin səhnə sevdası da buradan başlayır. 1920-ci ildə hələ 7 yaşı olan Hökümə Qurbanovanın atası Abbasəli Qurbanovun mülkü Sovet hökuməti tərəfindən müsadirə edilir. Çox keçmir ki, Abbasəli bəyin ürəyi partlayır və vəfat eləyir. Beləcə, anası Malikatla baş-başa qalan Hökümə Qurbanova hələ 8-10 yaşlarında oğlan paltarı geyinib işləməyə başlayır. O, 1931-ci ildə Bakı Pedagoji Texnikumunda təhsil alır. Ardınca isə Azərbaycan Dövlət Konservatoriyasında 2 il fortepiano təhsili alır. Elə konservatoriya təhsili aldığı vaxt böyük yazıcı, dramaturq Cəfər Cabbarlı onun şəklini görür və dərhal onu axtarıb tapır. Almaz filmində yaxşı obrazını oynamaq üçün onu dəvət eləyir. Film 1936-cı ildə Cəfər Cabbarlının ölümündən sonra ekranlarda işıq üzü görür. Elə bu filmin nümayişindən sonra Hökümə Qurbanova indiki Akademik Milli Dram Teatrına dəvət olunur. Hökümə xanımın birinci evliliyi xalq artisti Ələsgər Ələkbərovla olur. 1931-ci ildə aktyor Ələsgər Ələkbərov uşaqlıqdan sevdiyi Hökümə Qurbanovaya öz anasını elçi göndərir. Amma Malikat xanım bu evliliyə razı olmur. Hökümə xanım isə deyir ki, əgər məni Ələsgərə verməsəz, üstümə kərəsin töküb özümü yandıracam. Beləcə, onlar ailə qururlar və cütlüyün bu evlilikdən Nailə adlı bir qızı dünyaya gəlir. Bir müddət sonra Hökümə xanımla Ələsgər bəy arasında problemlər yaranmağa başlayır. Onlar Bakı Türk İşçi Teatrında fəaliyyət göstərərkən, Abbas Mirzə Şərifzadə də Gəncəyə köçürülən teatrın nüfuzunu qaldırmaq üçün bura gəlir. Hökümə xanımın istedadı onun gözündən yayınmır. Deyilənlərə görə, Abbas Mirzə Şərifzadə Hökümə Qurbanova ilə şəxsən məşğul olur və bu da Ələsgər Ələkbərovun qəzəbinə tuş gəlir. Ələsgər Ələkbərov aktyor olmasına baxmayaraq, Hökümə xanımın səhnəyə çıxmasına qadağa qoyur və bir sıra rollardan onu məhrum eləyir. Çox keçmir ki, qısqanclıq və ittihamlara görə 1933-cü ildə boşanırlar. Hökümə xanım evli olduğu müddətdə Ələkbərova soyadı ilə bir neçə rollarda çıxış eləsə də, boşandıqdan sonra yenidən Qurbanova soyadına qayıdır. Hökümə Qurbanova ikinci dəfə teatr rəssamı Nüsrət Fətullayevlə ailə həyatı qurur. Bu evlilikdən 25 avqust 1945-ci ildə cütlüyün Vəfa adlı bir qız övladı dünyaya gəlir. Hökümə xanım hələ hamilə ikən Rəsul Rızanın Vəfa piyesində Vəfa obrazını ifa eləyir və öz obrazını o qədər sevir ki, dostlarına qızı olacağı təqdirdə adını Vəfa qoyacağını deyir. Öz qız övladı arzusuna çatır, qızının adını Vəfa qoyur. Amma onun Nüsrət Fətullayevlə olan ikinci evliliyi də boşanma ilə nəticələnir. Daha sonra Hökümə Qurbanova özündən 17 yaş kiçik, hamımızın Bir Qalanın Sirri filmindən Elşən kimi tanıdığımız Gündüz Abbasovla eşq yaşayır. Bu hadisə dillərə düşəndən sonra Gündüz Abbasovun keçmiş həyat yoldaşı Ofeliya Məmmədzadə də Nüsrət Fətullayevlə, yəni Hökümə Qurbanovanın keçmiş əri ilə ailə həyatı qurur. Bu cərəyan eləyən hadisələr və rol qısqanclığına görə Ofeliya xanımla Hökümə xanım bir-biri ilə küsülü olur. Bir qalmaqal da Nəcibə Məlikova ilə Hökümə
xanım arasında davam eləməkdə olur. Amma küsülü olmaqlarına baxmayaraq, Nəcibə Məlikovanın oynadığı Ögey Ana filmindəki ana obrazını məhz Hökümə Qurbanova səsləndirir. Hökümə Qurbanova sərt, şöhrətinə və nüfuzuna düşkün bir qadın olur. Mərhum aktrisa, xalq artisti Səfura İbrahimovanın dediklərinə görə, teatrda ona heç kim bir kəlmə də deyə bilməzdi. Təkcə, aktrisa Fatma Qədirinin Hökümə xanımla söz güləşdirməyə gücü çatardı. Səfura xanım əlavə eləyir ki, teatra təzə gələndə ona qarşı acıqlı davrananlardan biri də Hökümə xanım Qurbanova olub. Ana ürəyi tamaşasında Hökümə xanımın 15 yaşlı qızını oynayan Səfura xanım rolun tələbinə görə yaxınlaşıb anasına çəkdiyi rəsmi göstərməli, ana deyə müraciət eləməli olur. Obraz daha da təbii alınsın deyə tez-tez onun qolundan da yapışırmış. Bu zaman Hökümə xanım Səfura xanımın üstünə qışqırır ki, mən sənin rəfiqənəm ki, dəqiqədə bir qolumdan yapışırsan. Hətta Hökümə Qurbanova yaşlı vaxtında teatr səhnəsində 16 yaşlı Janna Darkı canlandırır. Ona deyirlər ki, sən bu rol üçün uyğun deyilsən, icazə ver, Amalia Pənahova ifa eləsin. Ancaq o, bundan razılaşmır. Hökümə Qurbanova 1943-cü ildə Azərbaycan SSR əməkdar artisti, 1960-cı ildə Azərbaycan SSR xalq artisti fəxri adlarına layiq görülür. Sənət fəaliyyətində 1964-cü ildə rejissor Tofiq Kazımovun quruluşunda oynadığı Antonio və Kleopatra tamaşasında Kleopatra rolu zirvə hesab olunur. Elə bu roluna görə 2 mart 1965-ci ildə SSR-i xalq artisti fəxri adına layiq görülür. Hökümə Qurbanova teatrda öz həmkarları arasında hökmranlıq eləməklə qalmır. Öz qızının da həyatını tamamilə idarə eləmək istəyir. Qızı Vəfa Fətullayevanın aktrisa olmağını arzuluyor. Hətta Vəfa xanımın 8-9 yaşları olanda Hökümə xanım Qış Nağılı tamaşasında bir oğlan uşağı obrazını canlandırmaq üçün öz qızını teatra gətirir. Vəfa Fətullayeva isə böyüyəndə həkim olmaq istəyir. Beləliklə, Vəfa Fətullayeva orta məktəbi bitirib əvvəlcə teatrşünaslıq ixtisasına qəbul olunur. Daha sonra isə aktyorluq fakültəsinə keçir. 1970-ci ildən Vəfa xanımın peşəkar səhnə həyatı başlayır. Vəfa Fətullayeva hələ 18-19 yaşlarında olanda Zaur Nağıyev adlı bir idmançı oğlanla tanış olur. Bir müddət sonra evlənirlər. Lakin həyat yoldaşı onun teatrda işləməyini istəmir. Bu isə Hökümə Qurbanovanın planlarını alt-üst eləyir və o dərhal müdaxilə eləməli olur. Hökümə xanım qızını Zaur Nağıyevdən ayırmağa çalışır və buna nail olur. Belə ki, Zaur Nağıyev Pribaltikaya idman yarışına gedərkən Vəfa Fətullayeva 4 aylıq hamilə olur. Zaur Nağıyev bir həftə sonra idman yarışından qayıdır və evinə gəldikdə Vəfanın ağladığını görür. Soruşur ki, nə olub, ağır nəsə qaldırmısan? Vəfa xanım da başı ilə təsdiq eləyir. Daha sonra Zaur Nağıyevin anası, rəqqasə Tutu xanım Həmidova öz aktrisa tanışlarından öyrənir ki, Zaur səfərdə olanda Hökümə Qurbanova qızı Vəfa Fətullayevanı dəmir yol xəstəxanasına aparıb və uşağı tələf etdirib. Bu hadisədən sonra Zaur Nağıyevlə Vəfa Fətullayeva ayrılırlar. Beləcə, Hökümə Qurbanova yavaş-yavaş öz planları üzrə Vəfa Fətullayevanı şəxsi həyatında uçuruma aparsa da, sənət yolunda addım-addım önə çəkir. 25 yaşında indiki Akademik Milli Dram Teatrında fəaliyyətə başlayan Vəfa Fətullayeva bir sıra rolları ifa eləyir. Burada həmçinin həyatının növbəti eşqi ilə tanış olur. Vəfa Fətullayevanın növbəti məhəbbəti öz aktyor həmkarı Fuad Poladov olur. Məhv olmuş gündəliklər tamaşasında tərəf müqabili olan aktyorla aktrisa arasında qığılcımlar yaranır. Sonralar böyük eşq yaşayırlar. Amma Hökümə Qurbanova bu münasibətə də qarışır və qızını Fuad Poladovdan ayırır. Vəfa Fətullayevanın səhnə həyatı uğurla davam eləyir. O, 1982-ci ildə Azərbaycan SSR Əməkdar Artisti Fəxri adına da layiq görülür. Amma anasının əsirinə çevrilən, sevgilərində uduzan, sevmədiyi bir sənətlə anasının məcburiyyəti altında məşğul olan Vəfa Fətullayeva ulduzunun parlayan vaxtında ağır qan xəstəliyinə düçar olur. Beləliklə, 1987-ci ilin may ayının 21-də Vəfa Fətullayeva cəmi 41 yaşında vəfat eləyir. Atası Nüsrət Fətullayev də yeganə övladının itkisinə dözməyərək cəmi 4 ay sonra 1987-ci ilin oktyabr ayının 1-də həyatını itirir. Hökümə Qurbanova da qızının itkisinə çox dözmür. Bəlkə də Vəfanın ölümündən sonra öz əməllərinə görə peşman olur. Bəlkə də zamanı geri qaytarıb bütün səhvlərini düzəltmək istəyir. Bəlkə də anlayır ki, o, öz etdikləri ilə həm qızının bədbəxtliyinə və ölümünə səbəb oldu, həm də öz adını tarixə pis bir ana kimi saxladı. Amma nə fayda, sonradan anlamaq və peşman olmaq heç nəyi düzəltmir. Beləcə, qızının ölümündən bir il sonra, 1988-ci ilin 2 noyabrında SSR-i xalq artisti Hökümə Qurbanova 75 yaşında vəfat eləyir və 1-ci fəxri xiyabanda dəfn olunur.
Hökümə Qurbanova və Vəfa Fətullayevaya ehtiramla.